Onsuz da Moğol rejimi Azərbaycanla sərt ritorika ilə danışırdı. Münasibətləri gərgin idi. Bunu nəzərə alaraq Azərbaycanın oradakı diplomatik korpusunu daha ciddi şəkildə mühafizə edə bilməzdimi? Çünki indiyə qədər bu faktlar yaşandı. Ötən il ərzində Azərbaycanın diplomatik korpuslarına hücum həyata keçirildi. Son 2 ildə ölkəmizin səfirliklərinə, diplomatik missiyalarına 5 dəfə hücum olub. Biz Fransa səfirliyinin önündə, yəni Azərbaycanın Fransadakı səfirliyinə qarşı terror hücumu həyata keçirildiyini şahid olduq. Böyük Britaniyada biz bunun misalını çəkib bilərik, sonuncu da İranda baş verdi. Və bu onu göstərir ki, İranın xüsusən də bu terror hadisəsinə əl atması və az əvvəldə qonaqlarım hər birini vurğuladı, ilk belə bir hadisə deyil, indiyə qədər Molla rejiminin yürütdüyü bir siyasətdir. Fərqli-fərqli illərdə fərqli ölkələrin səfirliklərinə qarşı terror hücumları həyata keçirilmişdir. Həmin faktları bir sujetdə cəmləmişik. İzləyək daha sonra isə anonsunu verdiyimiz həmin görüntüləri ekranlara gətirəcəyik. Beynəlxalq hüquqa görə səfirliklərin mühafizəsi diplomatik nümayəndəliklərin yerləşdiyi ölkənin birbaşa öhdəliyidir. Diplomatların təhlükəsizliyi Viyana Konvensiyası ilə tənzimlənir. Azərbaycanın İrandakı səfirliyinə olan hücum isə İran hökumətinin diplomatik nümayəndəlikləri qoruya bilmədiyini göstərdi. Həm İranın bu məsələdəki dumanlı keçmişi, həm də təkcə ötən il xaricdəki səfirliklərimizə edilən 4 hücum onu deməyə əsas verir ki, diplomatik nümayəndəliklərə basqınlar əsassız ya da gülünc səbəblərdən baş vermir. Söhbət Molla rejimindən gedəndə isə birmənalı şəkildə anlaşılır ki, burada təsadüfə heç yer yoxdur. Hətta bir müddət əvvəl Britaniya səfirliyinə edilən hücumda da İranın izi var. Azərbaycanın Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığındakı səfirliyinə bir qrup radikal dini dəstə özü daxil olaraq binanın eyvanında dini bayraqlar qaldırıb. Radikal dini şüarlar səsləndirmişdilər. O zaman da İran bundan yayınmağa çalışsa da vandalizm aktı törədənlərin Mehdinin xidmətçiləri birliyi olduğu ortaya çıxmışdı. Bu, qanunsuz erməni silahlı dəstələrinin ordumuza qarşı təxribatı fonunda, eləcə də Azərbaycanla Avropa İttifaqı arasında enerji üzrə memorandumun imzalanmasından az sonra baş vermişdi. Görünür, rəsmi Bakının Avropanın enerji təhlükəsizliyinin təminatında aparıcı rola sahib olması ehtimalı Yasir Əl-Həbibin sifarişini icra etdiyi mərkəzi narahat edən məqamlardan biri idi. İndiki hücum da son bir ildə Azərbaycanın siyasi arenada artan nüfuzu və Zəngəzur dəhlizinin açılması istiqamətindəki fəaliyyəti ilə izah edilə bilər. Bakının gücünü qəbul edə bilməyən İranın əlindən gələn isə addımları ilə terror yuvası olduğunu təsdiqləməkdir. İran öz xarici siyasətində sərt gücə, bu mənada terror proseslərinə, terror aksiyalarına, yəni boğazına qədər bulaşmış bir ölkədir. Bunun müxtəlif ölkələrdə, başda Suriyada, İraqda, Livanda, ondan sonra müxtəlif Səudi Ərəbistanda, müxtəlif yəni bu coğrafiyada ümumiyyətlə İranın terror aksiyaları ilə İran rəsmilərinin müxtəlif İran dövlətinin müxtəlif qurumlarının terrorun içli dışlı olduğu, terroru xarici siyasətdə bir aktiv fəal vasitə kimi istifadə elədiyi dünyaya aydın məsələdir. Bu heç kimə sirr deyil. Mövcud olduğu 44 il ərzində Tehran rejimi tək Azərbaycanın yox, dünyanın müxtəlif ölkələrinin səfirlik və konsulluqlarına hücumu ilə seçilib. Bu məqamda 1979-cu ildə İrandakı Amerika Birləşmiş Ştatları səfirliyinin əməkdaşlarının 444 gün boyunca girovluqda saxlanmasını da xatırlatmaq lazım gəlir. O zaman İranda hakimiyyətə gələnlər beynəlxalq konvensiyaları pozaraq Vaşinqtona qarşı terror aktı həyata keçirsə də, dövrün siyasi konyunkturası elə olub ki, Ağ Ev Tehran rejiminə güzəştə getməli olub. Super güc prosesi Sovet müdaxiləsi olacağından çəkinərək müharibəyə getmək istəməyib. Etdiyinin cəzasını çəkməyən İran isə o zamandan etibarən səfirlikləri ciddi baskı altında saxlamağı üstün tutub. İranın problem yaşadığı ölkələrlə ilişkilərində baxdığımızda diplomatik təmsilciliklərinə saldırmaq bir anlamıyla İran diplomasisinin, İran siyasətinin bir gələnəyi, bir sünnəti halına gəlmişdir. Bu sünnət, bu gələnə 1979-da Ştatda İranın Amerika Büyükelçiliyinə yapılan saldırıyla başlamışdır. Son 40 ildə İran hansı bir ölkələ hər hangi normal bir sorun yaşarsa ilk iş görür, içindəki dini radikal qrupları özəlliklə inqilab çeşitçilərinə, yəni Sipah-ı Pasdarana yaxın olan və onlar tərəfindən kontrol olan güclər, qüvvətlər vasitəsilə o ölkələrin diplomatik təmsilciliklərinə saldırılar düzənləyir ya da onun önündə mitinglər keçirir.
İranlılar 2011-ci ildə Britaniyanın ölkələrinə qarşı qəbul etdiyi sanksiyaya etiraz edərək səfirlik binasına daş və molotov kokteyli atıb. Britaniya bayrağını yandırıblar. Rəsmi London qəbul edilməz adlandırdığı bu hücumdan sonra ölkədəki səfirliyin fəaliyyətini dayandırsa da, 2015-ci ildə nüvə ilə bağlı razılaşmadan sonra diplomatik nümayəndəliyinin fəaliyyətini bərpa edib. 2016-cı ildə isə Tehran Səudiyyə Ərəbistanı ilə böhran yaşayıb. Ər-Riyadda dini liderin edamından sonra bu ölkənin səfirliyinə hücum olub. Səudiyyə Ərəbistanı ölkədəki İranlı diplomat və rəsmilərə ölkəni tərk etmələri üçün 48 saat vaxt verib. Düz 6 il sonra İran diplomatları qovulduqları ölkəyə səfər edə biliblər. Təzəlikcə isə İranın Xarici İşlər Naziri Ər-Riyadda diplomatik əlaqələri bərpa etməyə hazır olduqlarını bəyan edib. Nə etsə də axır əvvəl hər şeyin unudulduğunu görən İran hakimiyyəti başqa ölkələrdəki nümayəndəliklərə də hücum təşkil edib. Sepah İraqın Ərbil şəhərində Birləşmiş Ştatların baş konsulluğu binası yaxınlığına indirilmiş raket zərbələrinə görə məsuliyyəti üzərinə götürüb. Bununla da İsrail təyyarələrinin Suriyada məhv etdiyi İranlı zabitlərin qisasını alıb. İsrailin Argentinadakı nümayəndəliyinə hücum da bu qəbildəndir. İrana bağlı terrorçular Yahudilərin yardımlaşma mərkəzi binasına bomba qoyaraq 85 Yahudinin ölümünə, 300-dən çox Yahudinin yaralanmasına səbəb olublar. Artıq məlumdur ki, İranda elçiyə zaval yoxdur fikrinə əhəmiyyət verən yoxdur və səfirliklərə hücum birbaşa olaraq rejimin istəyi ilə baş tutur. Hökumət istəmədikcə belə hallar baş vermir. Bu səbəbdən də İran diplomatik missiyaların fəaliyyəti üçün əlverişli ölkə hesab olunmur. Əksər Avropa ölkələri məcbur qaldıqda konsulluq işlərini başqa ölkələrin səfarətxanaları vasitəsilə həyata keçirirlər. Görünür, bundan sonra Azərbaycanın hansı yolu izləyəcəyini tədqiqatın nəticəsi müəyyənləşdirəcək.